Qulağımızı dikərinizə çatdıraq ki, bugün bizim qulağımız, birinci qulağımız Təhsil Nazirliyi İnsan Resursları Şöbəsinin müdür müavini, İnsan Resursları Mərkəzinin direktoru Murad Camanzadə və İranə Rızayeva texnologiya fənni üzrə ən yüksək bal toplamış müəlliməmiz. Bizim qabaqcıl müəlliməmiz. Keçək qonaqlarımızla söhbətə. Xoş gəlmişsiniz. Çox sağ olun. Xoş gördük sizi. Xoş gəlmişsiniz. Əyləşin Şəbnəm. İlk olaraq bu yeni tədris ilinin münasibətinə təbii ki, hər birimizi təbrik edirəm. Xüsusən də müəllimələrimizin burada əmək kifayət qədər böyüdür. Sizə bol səbr arz edirik. Səbr arzulayırıq öz yerində. Bizim məktəbdə oxuyanda bizə nələr yadıma düşdü Şəbnəm, deyirlər müəllimələr bəzən bizim oxuduğumuz illərdə axı metodika tamamilə başqa cür idi. Disiplin belə çox ağır, bəzən cəzalandırma falan. İndi elə bir şey yoxdur. İndi artıq yaxşıdır birbaşa müəllimlə şagirdin istər münasibəti, kontaktı yaratmağı, münasibəti düzgün şəkildə qurmağı. Məncə düşünürəm ki, bunun birbaşa olaraq bizim uşaqlarımızın, bizim şagirdlərimizin də doğru düzgün şəkildə formalaşmağına birbaşa olaraq təsir göstərəcək. Yəni Sovet psixologiyası bəlkə də Sovet təhsilinin müsbət tərəfləri var idi, müəyyən qədər mənfi tərəfləri də var idi. Əlbəttə, bugün danışacağımız bir çox məqamlar var. Təhsil mövzusu o qədər geniş bir mövzudur ki, Azər, amma biz bugün sırf təhsil sistemində olan yeniliklərlə bağlı danışacağıq və bizim dəyərli qonaqlarımız bizi məlumatlandıracaq. Hətta ekran qarşısında əyləşib bizi səbirsizliklə sizin danışacaqlarınızı gözləyən izləyicilərimiz var və keçək elə suallarımıza. Murad müəllim, bizi maraqlandıran məqamlardan biri ümumiyyətlə müəllimlərin işə qəbulunun təhsilin keyfiyyətinə nə dərəcədə təsir göstərir? İlk olaraq gəlin bu məsələyə toxunaq. Ümumiyyətlə çox sağ olun sualınız üçün, aktual məsələdir. Bildiyiniz kimi müəllimlərin işə qəbulu müsabiqə yolundan həyata keçirilir və ötən bir neçə ay ərzində təhsil sistemi demək olar ki, bu məsələ ilə maraqlanırdı. Müəllimlərin işə qəbulu müsabiqə yolundan həyata keçirilir və bir neçə mərhələdə həyata keçirilir. Əsas mərhələlər test imtihanı mərhələsidir, hansında ki, İranə xanım yüksək bal toplayıb texnologiya fənn üzrə və burada 18 fənn üzrə imtihanlar keçirilir. Yəni, yalnız texnologiya üzrə deyil, bütün fənlər üzrə. Yəni, bizim məktəbdə təhsil aldığımız bütün fənlər üzrə imtihanlar keçirilir. Və daha sonra vakansiya seçimləri olur. Vakansiya seçimlərində uğur qazanan namizədlər isə müsahibə mərhələsinə dəvət olunur. Ümumiyyətlə, bu məsələ hardan çıxır, bunun mahiyyəti nədir, niyə müəllimlərin işə qəbuluna aylarla insan əməyi sərf olunur, eləcə də bu təbii ki, maliyyə resursları sərf olunur, nə qədər texniki imkanlar səfərbər edilir. Yəni, fəlsəfəsi hardan irəli gəlir? Baxmaq lazımdır ki, ümumiyyətlə, müəllimlərin işə qəbulu müsabiqəsinin bu formada həyata keçirilməsi, yəni ilk növbədə bu şəffaflığın təmin edilməsi üçün çox vacib məqamlardan biridir. Ümumiyyətlə, belə baxanda bir neçə nəfəri nəyəsə inandırmaq asandır, hansısa prosesin şəffaflığını inandırmaq asandır. Amma söhbət əgər minlərdən, on minlərdən gedirsə və siz bunu inandıra bilirsinizsə ki, proses şəffaf gedir, siz test imtihanında iştirak eləməlisiniz, bunun başqa yolu yoxdur. Yəni, yeganə müəllim olmağın, müəllim adını qazanmağın yeganə qanuni yolu budur. Yəni, on minləri bu prosesə inandırmaq, yəni insanların şüurunu dəyişmək, bu özü bir böyük bir, necə deyim, əziyyət tələb edir. Yəni, bu prosesin əsas mahiyyəti sırf şəffaflığın təmin edilməsidir. Yəni, müsabiqəyə gələn insanlar belə deyək, sanki müsabiqə keçirilən binaya daxil olanda artıq özünün aid olduğu sosial qrupu bir kənara qoyur, özünün maddi imkanlarını bir kənara qoyur, özünün şəxsi əlaqələrini bir kənara qoyur. Sadəcə bir vətəndaş olaraq həmin imtihan zalına daxil olur və özü ilə birlikdə yalnız özünün biliklərini gətirir. Yəni, onun kənar faktorları müsabiqənin keçirilməsində heç bir formada təsir eləmir. Və bunu yalnız mən görmürəm, bunu yalnız təhsil naziri görmür. Bunu, baxın, mən bir rəqəm deyim. 2013-cü ildən bu yana, əslində uzun müddət də həyata keçirilir müsabiqə, sadəcə 2013-cü ildən etibarən müsabiqələrin təşkili ilə bağlı çox ciddi keyfiyyət dəyişiklikləri həyata keçirildi və 2013-cü ildən bu yana ümumtəhsil müəssisələrinə 20 mindən artıq namizəd, yəni həmin namizədlər Respublikanın bütün rayon və şəhərləri üzrə bütün fənlərinə əhatə edir. 20 mindən artıq insan ümumtəhsil müəssisələrinə müddətsiz əsaslarla, yəni həm müddətli əsaslarla işə qəbul olmaq olur, ilin sonuna qədər, tədrisinin sonuna qədər, həm də müddətsiz. Yəni, 2013-cü ildən bu yana artıq 20 mindən çox insan müddətsiz əsaslarla müəllim adını qazanır və bugün təhsil məsələlərində tədris aparırlar, Azərbaycanın gələcəyi üçün onların da bir tövbəsi var.
Keçəcək söhbətimizin davamında müddətli və müddətsiz bax bu məsələ ilə bağlı istəyərdim biraz açıqlama verəsiniz. Ümumiyyətlə əmək məcəlləsində göstərilir ki, əmək müqaviləsinin iki növü var. Müddətsiz və müddətli. Bəli, bəli. Bu bilinən bir faktor, bəli. Belə deyək. Sadəcə olaraq bu məsələdə biz ötən il bir dəyişikliyə həyata keçirdik. Ümumiyyətlə qeyd edim ki, 2017-ci ilin dekabr ayında Təhsil Nazirinin əmrinə əsasən İnsan Resursları Mərkəzi yaradıldı. Təhsil işçilərin peşə inkişafı institutunun və bütün müəllimlərin işə qəbulu, yer dəyişdirilməsi, daimiləşməsi, ümumiyyətlə kadr məsələləri, mütəxəssis məsələlərində ötürüldü həmin İnsan Resursları Mərkəzinə. Burada bir neçə məqsəd var. İndisinin suala gəlirəm, sadəcə daha anlaşılıq olsun deyə. Bu proses ötürüldü və burada iki məqsəd var. Birincisi, görülən işlərin keyfiyyətinin artırılması. İkincisi isə dediyim, bayaq söhbətimizə başlayanda dedim, bu çox böyük insan əməyi hesabına başa gəlir, resurslar sərf olunur. Və eyni zamanda Təhsil Nazirliyini bu əlavə iş yükündən azad eləmək üçün İnsan Resursları Mərkəzi yaradılır. Və ötən dövr ərzində, yəni 2 ilə yaxındır fəaliyyət göstərir, bir sıra sahələrdə dəyişikliklər həyata keçirilir. Bunlardan biri də müddətli müqavilənin işə qəbuldur. Müddətli müqavilənin işə qəbulu nədir? Mənim bayaq səsləndirdiyim rəqəm, yəni 20 mindən artıq insan, həmin şəxslər müddətsiz əsaslarla işləyirlər və öz arzusu olmadan və yaxud müəssisə ləğv edilmədən və s. həmin insanların əmək müqaviləsi ləğv edilmir. Amma biri də var, müddətli əsaslarla işə qəbul. Müddətli əsaslarla işə qəbul bu iki formada həyata keçirilir. Ya yer vakantdır və namizəd tədris ilinin sonuna qədər işə qəbul olunur. Biz də bilirik, tədris ili iyun ayının 14-ü başa çatır. Yəni, iyun ayının 14-ü olduqda həmin şəxsinə bağlanmış müqavilə ləğv edilir. Və yaxud da ki, kimsə analıq məzuniyyətinə çıxıb aradasa, kimsə səhəti ilə bağlı işə çıxa bilmir və ya öz hesabına məzuniyyət götürür. Həmin şəxslərin də işə qəbulu müddətli əsaslarının həyata keçirilir və əvvəlki illərdən fərqli olaraq biz ötən il bir dəyişiklik həyata keçirdik. Müddətli müqavilə ilə işə qəbul mərhələsi də mərkəzləşdirildi. Yəni, əvvəlki illərdə yalnız müddətsiz əsaslarla işə qəbul müsabiqə yolu ilə həyata keçirilirdi, elektron sənəd qəbulu və s. və s. və s. Amma ötən il artıq bu prosesdə mərkəzləşdirildi. İndi fərqi yoxdur, Bakı şəhərində işləmək istəyirsiniz, Balakəndə işləmək istəyirsiniz, Masallı rayonunda işləmək istəyirsiniz və yaxud, yəni Respublikanın istənilən bölgəsində ümumi təhsil müəssisələrinə müddətli əsaslarla işə qəbul olmaq istəyirsinizsə, bu zaman siz yenə də mərkəzləşmiş müsabiqəyə qatılmalısınız. Yəni, burada da fəlsəfə nədir? Fəlsəfə ondan ibarətdir ki, əgər bir vakant yer varsa, bu hamı üçün görsənməlidir. Yəni, kimlərsə heç kəsin görmədiyi vakansiyaya işə qəbul oluna bilməz. Buradakı bal sistemi də mənim çox diqqətimi çəkir. Ümumiyyətlə, bal sistemi əyalətlərdən və ya da Bakıdan müqayisədə hər hansı bir fərqi varmı bal sisteminin? Bal sistemində... Ki, məsələn, Bakıda daha yüksək olsun, əyalətdə amma bu qədər bal olsa kifayətdir. Burada belə bir məqam var, təbii ki, var. Nəyə görə o məqam var? Aha, yəni? O məqam nəyə görə var, mən sizə deyim. Ümumiyyətlə, burada iki məsələ var. Həm bölgələr üzrə ballar dəyişir, keçid balları. Aha. Eyni zamanda fənlər üzrə keçid balları dəyişir. Əvvəlki illərdə hətta bölmələr üzrə keçid balı dəyişir. Azərbaycan bölməsinin keçid balı nisbətən yüksək idi, Rus bölməsinin nisbətən aşağı idi. Yəni, burada məqsəd hər hansı bir formada diskriminasiya həyata keçirmək, fərqləndirmək və s. deyil. Məsələ sadəcə olaraq həmin vakant yerlərin tutulmasına imkan verməkdir. Misal üçün, əslində o keçid bal dediyimiz məqam belə götürəndə müsabiqənin əsas hissəsində, yəni nə vaxt ki müddətsiz götürürük, bu çox şərti xarakter daşıyır. Niyə şərti xarakter daşıyır? Misal üçün, Bakı şəhərində keçid balı 30-a salınsa belə, aha, həmin yerləri 30 balından heç kəs qəbul olmur. Yəni, burada rəqabət prinsipi işə düşür və lap keçid balı 0 bal olsa belə, o yerlər 50 balla, 51 balla tutulur. Yəni, burada məsələ nədir? Vakansiyadır. Vakansiyanı yalnız mən görsəm, siz deyən məsələdir. Amma vakansiyanı yalnız mən görmürəm. Mənim kimi imtihana gələn 42 min nəfər görür və artıq kimin balı yüksəkdirsə də, həmin şəxsdə işə qəbul olunmuş hesab olunur. Burada sadəcə nədir? Minimum keçid balı məsələsi qoyulur ki, bu baldan aşağı artıq şey götürülmür. Amma bölgələrdə təəssüflər olsun ki, bəzən misal üçün, elə kəndlərimiz var, elə fənlərimiz var ki, bəzən biz keçid balında güzəşdə getməyə məcbur oluruq. Yəni, müəllim çatışmazlığı da var. Müəllim çatışmazlığı məsələsi, əslində müəllim var. Yəni,
Say olaraq namizədlər var. Çalışanlar yoxdur. Hə, bəzən müəllimlər müəyyən kəndlərdə gedib işləmək istəmirlər. Real, acı reallıq deyək. Bu da çox ucqar məktəblərdir və xüsusilə də dağlıq bölgələrdədir. Amma həmin tendensiyanın bu il dəyişdiyini artıq şahid olur. Yəni, il-ildən belə deyək, yaxşı gəlir. Həqiqətən, il-ildən daha yaxşı gəlir və gözləntilərimiz doğrulur. Murad bəy, sizi məmnuniyyətlə dinləyəcək və sizdən ala biləcəyimiz məlumatlar həddindən artıq çoxdur, amma bizim studiyamızda İrayna xanım da var və İrayna xanım müəllimlərin işə qəbul imtahanından ən yüksək bal toplayan, xüsusən də texnologiya fənni üzrə biz əmək fəaliyyətinin genişlənməsi, yüksəlməsi deyirdik bizim vaxtımızda, yəni əmək dərsi deyirdik. Bəlkə də izləyəcəyimizə biraz qəribə gələcək. Niyə bu dəqiq elmlərdə olmadı? Niyə bu ana dilində olmadı, rus dilində məhz texnologiya fəni insanın bütün bacarıqları mən dedim ki, yəni həmin fəndə aşkarlanır. Mən üzrə bir düzəliş edeyim, sonra yanlış anlaşım olmasın. Aha. Xanım öz fənini üzrə ən yüksək bal toplayıb. Bizim məsəl üçün kimya fənini üzrə 60 ballı namizədimiz var. Təbii ki, əmək fənini üzrə yüksək bal toplayan kimi belə deyək, təqdim etdim. Rəna xanım, biraz danışın bizə, bax bu təəssüratlarınızı bizimlə bölüşün. Necə keçdi? Bax, bir müəllimin imtahan verməsi çox qəribə bir haldır. Yəni, adətən biz şagirdlər. Yəni, mənim belə bir heyecan var idi. Tələbələr yəni imtahan verərdik. Buyurun, biraz bölüşün bizə. İmtahan verir isə heyecan olmalıdır. Amma həyəcan kompüter arxasına əyləşənə qədər idi. Ondan sonra elə ki, suallar gəlir ekrana, artıq biz beynimiz işə düşür. Fokuslanırsınız ki, bunu edəcək. Sırf suallara yönəlir fikrimiz, hər şey qalır kənarda. Və beləliklə də mən bu il, 2019-cu ildə müəllimlərin işə qəbulu imtihanında texnologiya fənni üzrə yüksək nəticə toplayaraq, yüksək nəticə göstərərək 55 bal toplayıb. Yüksək bal neçə idi ən yüksək? 60. 60 baldan 55-i toplayıb texnologiya fənni üzrə Respublika birinci sadına layiq görülmüşəm və buna görə də çox fəxr hissi duyuram. İlayna xanım, texnologiya fənni üzrə hətta kitab var. Yəni, dərslik artıq yəni dərslik var və çox maraqlıdır. Mən özüm o qədər həvəslə o dərsliyi vərəqləyirəm. Bu fən bir növ bir 10 il, 20 il, 25 il öncə bir kölgədə qalmış bir fən kimi hesab olunurdu. Hətta bu fənin yerinə başqa bir daha vacib dərsləri bizə keçirdilər. Yadımdadır ki, əmək dərsinə getməyin, gəlin riyaziyyat dərsini keçək. Bax, bu artıq yeni təhsil sistemində texnologiya elminin bu qədər mükəmməlləşməsi və uşaqların həqiqətən daxili bacarığını, bəzən evdə valideynlərin üzə çıxarmadığı bu bacarığı üzə çıxaracaq bir fəndir. Yəni, önəmli və vacib bir fəndir. Bax, bununla bağlı bizə danışın ki, bu metodları həyata keçirmək çox çətin olmadı ki. Yəni, birbaşa olaraq burada praktika önəm daşıyır, yoxsa nəzəriyyə? Təbii ki, texnologiyadan danışırıqsa, burada praktikada önəm daşıyır, nəzəriyyə də. Amma əsas interaktiv üsulla keçirdiyimizə görə dərsi uşaqların bacarıqları üzə çıxır. Hər bir fərd olaraq şagirdlərin bacarıqları üzə çıxır. Yəni, amma gəlin etraf eləyək ki, indinin özündə də texnologiya fənnini uşaqlar çox sevir. Bir növ oyna, əylən, bax, əyləncəli bir dərs olduğu üçün. Bizim oxuduğumuz illərdə elə deyilirdi deyə, mən bu dəqiqə real olaraq deyə bilmərəm. Yox, biz əmək dərsində tikiş öyrənirdik, kulinariyadan öyrənirdik. Bizdə sinifdəki qızlar da elə öyrənirdilər, amma oğlanlar ancaq otururdular, söhbət edirdilər. Yox, bizdə oğlanlar üçün köhnə dəzgahlar var idi, yəni açıq deyə də Murad mənim. Köhnə dəzgahlar var idi, başa düşmürdü, onun dəzgah ümumiyyətlə işləmirdi. O dəzgahdan müəllim danışanda dedi ki, yəni başa düşmürük burada, yəni söhbət nədən gedir. O yəqin sizin oxuduğunuz məktəbdə olub, amma bizim oxuduğumuz məktəbdə. Mən pilot məktəbdə oxumuşam, nəzərə al, sadəcə yox, bizim oxuduğumuz məktəbdə bizə bütün hətta sosial səviyyədə evdə bizim üçün lazım olan, vacib olan əmək bacarıqlarının üzə çıxarılmasını tətbiq edirdilər. Hətta biz düşünürdük ki, bizə valideynlərimiz evdə bunları qıymır bir növdə. Yəni, uşaqsan, otur, yəni hansı bir təsərrüfat işləri görmə falan. Amma mən əgər məktəbdə bir xarab olmuş bir cihazı düzəltməyi öyrənmişəmsə, onun nəyi pisdir? Çox gözəl. Və Murad bəy, sizlə davam edək. Sizin həqiqətən deyə biləcəyiniz fikirlər çoxdur. Buyurun, elə bölüşün bax bu fikirlərinizi bizlə.
Təşəkkür edirəm. Ümumiyyətlə, o sizin məsələ ilə bağlı deyim, İranlı xanımı sualla bağlı. Artıq yanaşmalar da dəyişir. Yəni, yaddaş məktəbindən təfəkkür məktəbinə keçid prosesi baş verir. Və burada bəlkə də siz dediyiniz kimi, yəni mən də həmin dövrlərdə təhsil almışam, bəlkə də texnologiya fəndində müəyyən bir fərqli yanaşma var idi. Amma düzdür, həmin fənnin tədrisi məsələsi və s. bu ayrı bir məsələdir və ümid edirik ki, il-ildən bu proses yaxşılaşacaq. Amma son dövrlər elə digər bir tərəfdən peşə təhsilinə olan maraq artır və artmalı ümumiyyətlə və dünya ölkələrinin inkişaf, yəni dinamikasını izləyəndə, praktikasını, tarixini izləyəndə görürük ki, həqiqətən də sırf vərdişlərə əsaslanan biliklər, praktiki biliklər nəinki insanın özü üçün, elə ölkə iqtisadiyyatının inkişafı üçün də çox vacib bir məqamdır. Ona görə də texnologiya fənni əslində çox yəni, vacib elementdir. Sadəcə burada artıq yük İrana xanım üzərinə və onun həmkarlarının üzərinə düşür ki, bu fənni sevdirsinlər. Bəzən yəni, biz oxumduğumuz dövrdə belə hallar olurdu ki, hansı müəllimdən xoşumuz gəlmirdisə də həmin müəllimin tədris elədiyi fənni maraq olmurdu. Amma bu əslində yəni, çox yanlış bir yanaşmaydı. İndi güc düşür İrana xanım üzərinə. Mən diqqətimi çəkən digər bir amildə var. Bəzən görürsən ki, artıq məsələn üçün müəllimin təqaüdü yaşı yaxınlaşır. Amma istəyir ki, ya işini davam elətdirsin. Bu zaman işə götürülmə götürülmənin biraz açıqlamasını verir. Mexanizmi, çünki müddətli olacaq, müddətsiz olacaq. Çalışmanın yaş həddi, bu da əmək məcəlləsində öz əksini tapıb. Çalışmanın yaş həddi 65 yaşdır. Lakin işə götürənin istəyi əsasında, işə götürən də danışdığımız məsələdə məktəbin direktoru sayılır. Bəli. İşə götürənin razılığı əsasında onunla bağlanmış əmək müqaviləsi hər tədris ili uzadıla bilər. Yəni, bir il uzadıla bilər və bu 5 dəfədən artıq ola bilməz. Yəni, belə deyək, 70 yaşa kimi əmək müqaviləsi uzadıla bilər. 70 yaşdan sonra nə baş verir? 70 yaşdan sonra Nazirlər Kabinetinin bir qərarı var, 180 nömrəli qərardır. Həmin qərarın müddəaları işə düşür. Belə ki, həmin qərarda da göstərilir ki, çalışmanın yaş həddinin 5 ildən artıq uzadılmasına o halda yol verilir ki, müəllimin elmi dərəcəsi olsun, hər hansı bir fəxri adı olsun və yaxud medalı olsun. Eyni zamanda həmin göstəriciləri 91-ci ilə qədər əgər alıbsa, yəni SSR dövründə bu cür təltifləri varsa, bu zaman həmin şəxslə bağlanmış əmək müqaviləsi 70 yaşdan sonra da uzadıla bilər və ondan sonra artıq məhdudiyyət nəzərdə tutulmur. Amma praktikada bu proses necə işləyir? Bu barədə sizin sualınıza cavab verdim. 65 yaş tamam olduqdan sonra artıq müəllimin nəticələrinə baxılır. Müəllimin göstəriciləri qiymətləndirilir. Eyni zamanda həmin müəssisədə çalışanların 2%-dən artıq olmamalıdır. Yəni, əgər deyək ki, müəssisədə 200 nəfər müəllim çalışırsa, o zaman 65 yaşından yuxarı olan şəxslərin sayı 4 nəfər aşa bilməz. Bu, əmək məcəlləsində qeyd olunur və orada qeyd olunur ki, 100 nəfərə qədər əgər işçisi varsa, bu zaman 2-yə yuvarlaqlaşdırılır. Məsəl üçün, 50 nəfərsə də deyək ki, 2 nəfər uzada bilərsiniz. Eyni zamanda müəllimin digər göstəriciləri, həmin şəxsin səhhəti buna imkan verməlidir. Kollektiv tərəfindən, yəni konkret olaraq müddəa göstərilir ki, bu daxili normativ sənədlərdədir ki, müəllimin kollektiv daxilində nüfuzu olmalıdır. Eyni zamanda öz fənni üzrə akademik göstəriciləri olmalıdır. Diaqnostik qiymətləndirmənin nəticələri nəzərə alınmalıdır. Yəni, əgər bütün parametrlərə, meyarlara cavab verirsə müəllim, bu zaman həmin şəxslə bağlanmış əmək müqaviləsi tabeliyi üzrə idarəetmə orqanının razılığı əsasında Bakı şəhərində bu Bakı şəhər üzrə təhsil idarəsidir, yerlərdə rayon, şəhər, təhsil şöbələri və idarələrdir. Onların razılığı da əsasında məktəb direktoru tərəfindən bir il müddətinə uzadılır. Yəni, artıq müddətliyə çevrilir onun əmək müqaviləsi və tədrisinin sonunda müqaviləyə xitam verilir və yenidən uzadılır. Aydındır, maraqlıdır. Və digər bir metodikadan danışalım. Məsələn üçün, biz məktəbdə oxuduğumuz illərdə necə idi? Müəllim içəri girəndə hər kəs dayanırdı, ayağa qalxırdı, dayanırdı. Daha sonra müəllim salam verdi, daha sonra hər kəs əyləşə bilərdi. İndi yəni, bu sistem bu nə şəkildə tətbiq olunur? Maraqlıdır. İndi müəllimlərlə şagirdlər daha çox dostdurlar. Mən belə deyərdim. Bəli, dost kimi. Yəni, hörmət öz yerində, həmşəki kimi müəllimə böyük hörmət var şagirdlər tərəfindən, müəllimlər çox sevilir şagirdlər tərəfindən. Eləcə də biz müəllimlər şagirdləri sevirik, çünki məktəb bizim ikinci ailəmizdir, onlar da bizim evladlarımız sayılır.
Tamamilə razıyam. Biz məktəbdə oxuyanda bəzən bəzi müəllimlərdən çox ehtiyat edirdik, çox çəkinirdik. Bir qorxu var idi də müəllimlərə qarşı ki, bəzən sərt davranış ola bilər və yaxud da ki, kobud söz ola bilər. Yəqin onun dərsində yaxşı oxumusan. Hə, onu da, həmin dərslərdə yaxşı oxumalısan. Amma indi elə bir şey yoxdur. İndi artıq sizin dediyiniz kimi müəllim, şagird o dostluğu, yoldaşlığı birbaşa olaraq ön plandadır. Bu da əslində nəticə etibarından, yəni məcburən şagirdə də nəsə tədbiq eləmək, öyrətmək ki, sən bunu öyrənməlisən, yox, seçim olmalıdır. Yəni bunu öyrənmək sənin xeyrivədir. Bunu öyrənmək, bunu bilmək sənin gələcəyin üçün yaxşıdır. Məncə elə düzgün metodikadır bəlkə elə indidir. Ümumiyyətlə yanaşmalar da onu tələb eləyir ki, şagirdin hər hansı formada tənbih olunması, cəzalandırılması, sinifdən çıxarılması və s. küncə qoyulması, lövhədə hansı sözü çoxlu yaz və s. Yəni bu kimi yanaşmalar ümumiyyətlə cəza metodları ümumiyyətlə bir mənalı olaraq qəbul edilmir. Və əsas məsələ nədir? Şagirdin motivasiya olunması. Yəni şagirdin maraqlandırılması. Yəni bütün müasir təhsil sistemi də tələblər də elə bu üzərində qurulub. Və mən bir dənə son sualım olacaq. Bu hər ikinizə aid təbii ki, indi Rani xanım ki olaraq istəyirəm cavab versin. Təbii ki, müəyyən keçid dövrü var. Artıq yuxarı siniflərdə uşaqların üzərində davranışında, hərəkətlərində bəzən neqativ hallardan rastlaşırsan da, bu keçid dövrüdür, normaldır, bunu Bəli. Hər birimiz keçmişik. Həmin məqamlarda nəyə diqqət yetirir müəllimlər? Həmin məqamlarda şagirdlərə fərdi yanaşmaq lazımdır və onların xarakterinə uyğun davranmaq lazımdır. Yalnız xarakterinə uyğun davranmaq və individual yanaşmaq. Bəli, individual, fərdi yanaşmaq. Problemin üstünə getmədən o problemi valideyn, uşaq və müəllim üç bıçağı içərisində həll etmək daha effekt verir. Biz sizin hər ikinizə təşəkkür edirik. Çox istərdik ki, sizinlə daha da uzun söhbətimizi aparaq. Amma inşallah gələn verilişlərimizdə mütləq şəkildə sizi daha da böyük uğurlarınızla gözləyəcək və düşünürük ki, texnologiya dövründə yaşayırıq. Azər, mənim çox sevdiyim bir texnologiya dövründə. İstər təhsildə, istənilən sahələrdə baş verən neqativ hallar dərhal ictimailəşdirilir və buna qarşı obyektiv bir təpki göstərir cəmiyyət, insanlar və təhsilimizdə də ara sıra olan hər hansı bir neqativlərin dərhal aradan qaldırılması üçün bizim güclü bir təhsil sistemimiz var və bunun arxasında duran böyük bir qurum var. Təşəkkür edirik. Yeni təhsil ilində bütün təhsil mərkəzlərində çalışan müəllimlərə səbr arzulayırıq və bu belə də davam etmələrini arzu edirik. Sizi də bir daha verilişimizdə görmək ümidilə. Minnətdarıq sizə. Çox sağ olun, hörmətli izləyicilərimiz. Bir daha diqqətinizi çatdırırıq ki, bugün bizim qonaqlarımız Təhsil Nazirliyi İnsan Resursları Şöbəsinin müdir müavini, İnsan Resursları Mərkəzinin direktoru Murad Cəmal Sadə və müəllimlərin işə qəbulu imtahanından yüksək bal nəticə toplayan İranə xanım Rızayeva. Minnətdarlığımızı bildiririk. Çox sağ olun. Sizə təşəkkür edirəm. Çox sağ olun. Var olun, hörmətli izləyicilərimiz. Keçid alırıq. Reklamlara qayıtdıqdan sonra yenidən studiyadayıq.